Гранят дым. Ах вы черты. Не, смотри. Украина гниль, блин. Вот это ж откуда, я так понимаю. Иран и Россия. Ukrayna Silahlı Qüvvələrinin 28-ci briqadası işğalçılara məxsus pilotsuz uçan aparatı zərərsizləşdirib. İşğalçılara məxsus şahid 136 pilotsuz uçan aparatı İran istehsalıdır və işğalçı Rusiya ordusuna hazırda bu tipli silahı yalnız İran tədarük edir. А ну, и деревянный. Это эти парни работали. Это наши парни. Все, он наш. Ты бачишь, блядь, матрасик идет.